Dahi Azərbaycan şairi Nizami Gəncəvinin özbək dilinə tərcüm olunmuş xəmsəsinin təqdimatı olub. Təqdimat mərasimi Daşkənddəki Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzi tərəfindən kitabxana informasiya həftəsi çərçivəsində təşkil edilib. Dahi ətraflı İctimai Televiziyanın Mərkəzi Asiya ölkələri üzrə təmsilçisi Füzuli Məcidli xəbər verir. Uzun illər bir dövlətin tərkibində olmağımıza baxmayaraq, yalnız indi müstəqillik dövründə dahi şair Nizami Gəncəvinin böyük ədəbi xəzinəsini, xəmsəni özbək dilinə tam şəkildə tərcümə etmək imkanı ortaya çıxıb. Bu barədə Özbəkistan Milli Kitabxanasında Azərbaycanın dahi şairi Nizami Gəncəvinin özbək dilinə tərcümə olunmuş xəmsə əsərinin təqdimatı zamanı bildirildi. Tanınmış nizamşünas alimlər, elm ədəbiyyat xadimləri, tələbə və jurnalistlərin iştirak etdiyi tədbiri giriş sözü ilə açan Milli Kitabxananın direktoru Əlişir Əbdüləziz Azərbaycan torpağının yetişdirdiyi bəşər mədəniyyəti və ədəbiyyatını öz əsərləri ilə zinətləndirən Şərqin böyük mütəfəkkiri Nizami Gəncəvi irsinin dünya miqyasında tanınılması və təbliğinin vacib olduğunu qeyd etdi. O, Özbəkistan tarixində ilk dəfə olaraq şairin əsərlərinin bütövlükdə özbək dilinə tərcümə olunduğunu və bu istiqamətdə Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin fəaliyyətini yüksək qiymətləndirdi. Nizami Gəncəvinin Özbəkistanda çox sevildiyi Daşkənd Dövlət Pedagoji Universitetinin dahi şairin adını daşıdığı və 2004-cü ildə Daşkənddə böyük şairin büstünün qoyulduğu diqqətə çatdırıldı. Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru Samir Abbasov Nizami Gəncəvinin təkrarsız əsərlər yaratdığını və onun xəmsəsinin dünya ədəbiyyatının incilər sırasına daxil olduğunu qeyd edərək, ümummilli lider Heydər Əliyevin şair haqqında söylədiyi fikirlərdən sitat gətirdi. Nizami elə böyük bir şəxsiyyət, elə böyük bir dahidir ki, onun doğum gününü 10 ildən 5 ildən bir deyil, hər il qeyd etmək zərur edir. Sonra çıxış edən digər şair və alimlər, Özbək ədəbiyyatının tanımış nümayəndəsi Əlişir Nəvainin məhz Nizami yaradıcılığının təsiri ilə türk dilində xəmsə yaratdığını qeyd etdilər. Onlar Nəvainin Nizamiyə öz ustadı kimi baxdığını və bunun iki xalq arasında dostluq əlaqələrinin yaranmasında böyük tarixi rol oynadığını bildirdilər. Bugün Azərbaycanın böyük şairi Nizami Gəncəvinin xəmsə kitabının təqdimatında iştirak etdik. Bu, özbək ədəbiyyatçıları üçün əlamətdar bir hadisədir. İlk dəfə olaraq böyük Nizaminin əsas əsərləri ilə Özbəkistanda hər kəsin tanış olma imkanı yaranacaq. Biz həm də Özbəkistanla Azərbaycan arasında dostluq, qardaşlıq əlaqələrinin çox qədim dövrlərdən qaynaqlandığının şahidi olduq. Tədbir alimlər, yazıçılar və oxucularda böyük maraq yaratdı. Bu kitabın çapında göstərdiyi dəstəyə görə Azərbaycan dövlətinə öz təşəkkürümüzü bildiririk. Arzu edirik ki, qardaşlığımız əbədi olsun. Azərbaycan xalqı istedadlı xalqdır. O, həmişə böyük dahilər yetişdirib. Bu cür şəxsiyyətlərin yaradıcılığı xalqlarımızı daha da yaxınlaşdırır. Daha sonra gənclər arasında Nizami yaradıcılığına dair viktorina keçirildi. Qaliblərə xəmsə kitabı hədiyyə edildi. Sonda Nizami yaradıcılığına dair sənədli film nümayiş etdirildi. Qeyd edək ki, Özbəkistanlı şair tərcüməçi Olimcan Buriyevin tərcümə etdiyi xəmsə əsəri Azərbaycan Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi və Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin layihəsi ilə Daşkənddəki İstiqlal Nuri nəşriyyatında çap edilib. Kitabın redaktoru və ön sözün müəllifi akademik Əziz Kayumovdur. Firuzə Qurbanlı, Füzuli Məcidli, Carçı, Daşkənd, Özbəkistan.